أنزلناه قرآنا عربيا لعلكم تعقلون نحن نقص عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين Rollarda Mahmud Pakniyet, Ketayun Riyahi, Mustafa Zamani, Cefer Dehkan, Abbas Emiri ve başkaları. Senaryo müellifi Ferecullah Selahşur. Kuruluşçu operatör Nasir Kavusi. Ressam Ferhat Elizade Ahi. Ses operatörü Ahmet Emiri. Bestekar Peyman Yezdani. Ses rejisörü Rıza Nermizade. İstihsal müdürü Muhammed Sadık Azin. Prodüser ve rejisör Ferecullah Selahşur. Hazreti Yusuf. Rahilenin adı da bu dünyadan tez göçeceğini haber verirdi. İlahi, onun ayrılığına dözmek için bana sabır ver. Atacan, Kenanlılar geldiler. Faydası nedir? O hardadır? Çadırın içinde. Tez olun, benimle gelin. Tez. Allah'ın peygamberine salam olsun. Salam bacı. Gez gel mi sen bacı? Gez gel mi sen? Rahile. (Gülüyor)
Ay Allah, müsibetle peygamberliği çoktanki dostlardı. Böyle şeyler bizim için yeni değil. Biz bu musibet zamanı da Allah'a fenaha varırız. Sen diyesen Leyasan, Rahile'nin bacısı, sana başsağlığı veririm. Görürsen balam, geldiğin yer kervansaray gibidir. Bazıları gelir, başkaları gelir. Hoş gelmişsin, kademlerin mübarek olsun. Onun kademleri mübarek değil. Adını ben ani koya. Yani bəxsiz övlad. O bacımın ölümünə səbəb oldu. O, yalnız o. Sus xanım, sus. Ölümlə həyat başqasının əlindədir. Uşağın günahı yoxdur. Binanı yox. Benyamin. Sağ əl. O atasının sağ əli olacaq. Bibinin əzizi, sən kimsən? Yusifəm, Rahilənin oğlu. Deməli, sən də Rahilənin yadigarısan. Onda birinci sənə başsağlığı vermək lazımdır. Perverdigara. Perverdigara. Rahilenin ruhunu öz rahmetine gark elə. Rahilenin ruhunu öz rahmetine gark elə. Amin. Atam deyir, Allah hər kimi çox istəyirsə, yanına aparır. Bu düzdür. Bibinin əzizi, sən bilirsən ki, anan Allahın yanındadır. Bilirəm, Allah onu beşdə aparır. Amma mən onun ayrılığına dözə bilmirəm. Bu müsibətə görə sənə və atana Allahdan səbir diləyirəm. Allah sizə dözüm əta eləsin. Vaqə bibi, beşd buradan yaxşıdır. Hə, əzizim, çox yaxşıdır. Qardaşımın əzizi, sən bu az yaşında nə çox şey bilirsən. Allah səni hifz eləsin. Yaşının azlığına baxmayaraq çox şey başa düşürsən. Bu uşağın gözəl çöhrəsindən zəngin ruh, dilinə gətirdiyi sözlərdən onun dahiliyinin nişanələri görünür. O öz həmyaşıdlarından çox ağıllıdır, heyrətamizdir. Bəsdir, bacı, bəsdir. Yusif də o bir qardaşları kimidir. Onun onlardan heç bir fərqi yoxdur. Yusifin sözləri də, çöhrəsi də mənim ürəyimə yatır. Xahiş eləyirəm ki, onun böyüməsini mənə tapşırasan. Azacıq da olsa, anasızlığının qəmini onu unutturmaq istəyirəm. Mən bacıma söz vermişəm ki, övladları özünü anasız hiss eləməyəcək. Onları o biri övladlarımdan ayırmayacam.
Bəs sən bu qədər uşağına necə bacaracaqsan? Bu mümkün deyil. Onun bir anda olsa məndən ayrılmasına razı olmaram. Axır ki çatdıq. Ömrümün axırına kimi bu şəhərdə yaşayacağım. Yaqub Peyğəmbərin kervanı gəlir. Gəldilər. Qədəmləri mübarək olsun. Yaqub Peyğəmbərin kervanı gəldi. Yaqub Peyğəmbərin kervanı gəldi. Hoş gelmişsiniz. Allah'ın peygamberinin kedemleri mübarek olsun. Kayşeliri bizi de öz derdinizle şerik bilesiz. Size üz veren musibetten haberimiz yok idi. Allah size sabır versin. Ölümden hayat Allah'ın elindedir. Biz ise onun emirlerine tabiyiz. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Mübarek olsun. Hoş gelmişsiniz. Allah sizi hoş gelmişsiniz. Kedemleriniz mübarek olsun. Hoş gelmişsiniz. Gönlünüze şerik olurum. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Allah size sabır versin. Çok mutlu. Allah size sabır versin. Hoş gelmişsiniz. Gözünüz üstte yeriniz var. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Gönlü güzel oğlu var. Ora bak. Kedemleriniz mübarek. Bacı, atamız İshak peyğəmbərin qəbri hardadır? Əvvəllər oranı görmüsən. Babamız Həzrət İbrahim və arvadının qəbri olan Mekuylada. Anamız Rəfiqənin qəbri də oradadır. Əvvəlcə onları ziyarət edib əhdimi təzələmək istəyirəm. Leya, hamıya xəbər elə, birlikdə ora gedəcəyik. Yahuda, Lavi. Bismə. Get sənə verdiyim əmanəti gətir. Biz atamız İshaqın məzarına gedirik.
Allah'ın selamı olsun İbrahim peygambere. Allah İshak'ın ve İbrahim'in ruhunu şad eylesin. Kenan ehli hidayet ve imanına göre onlara borçludu. Ölüm yatağında olarken sizi görmeye çok arzulayırdı. O sizi özünden sonraki peygamber adlandırırdı. Vesiyet eledi ki İbranilerin hidayetini öhdenize götüresiz. Onun ulu ruhundan kömek istiyorum. Allah'tan bu risaletin çetinliklerinde mənə yardımcı olmağını diliyirəm. Bu köynək bizim babamız İbrahim'e məxsus idi. Miras olarak atamız İshak'a çatmışdı. İndi de siz onun varisisiz. Siz burada olmayanda, atamızın büyük evladı ben olduğum için bunu ben koruyordum. İndi ise bu emaneti size tahvil veririm. Atamın vesiyetine göre bu köyüne sizden sonraki peygambere çatmalıdır. Bunu risaletin nişanesi kimi de adlandırmak olar. Mübarek olsun. Tebrik ediyorum. Mən ve Kenan ehli size beyyat edirik. İshak peygamberden sonra sizin peygamberliğinizi kabul edip şahadet veririk. Mübarek olsun. Tebrik ediyorum. Sence bu köynek atamızdan sonra kime çatacak? Məlum məsələdir. Aramızda en güclü olan şəxsə. Səhv edirsiniz. Bu köynek en imanlı olan şəxsə çatacak.
ben acımışam. Ana, bize yemeği vermirsen? Bəs yemeğe ne oldu? Biraz dözün. Ne olup? Al. Size ne olup? Ne için yemirsiz? Bu azdı. Niye Yusuf'a bizden çok vermişsen? Sakit ol, yemeğini ye. Bəsdir Leya. Ne yenirsen? Özünü helal. Benyamin'i ben saklayarım. Sen uşağlarına yemeği ver. Bu kadar uşağa bakmak hakikaten çok çetindi. Leya'nın hakkı var. Öz yetti oğlu kızı. Üstelik Rahilə'ninkilerde. Mən yenə də öz istəyimi bildirirəm. Həmişə övladımın olmasını arzulamışam. Amma bu arzuma çatmamışam. Ömrümün bitməsinə də az qalıb. Mənim xahişimi yerinə yetirin. Rahilənin bu balasını mənə tapşırın. Arxayın olun. Mənə inanın, onu göz bebeğim kimi koruyacağım. Özünüz görürsünüz ki, Leya çok çetinliği çekir. Siz Yusuf'la kardeşi için çare tapmalısınız. Bəs onun ayrılığına necə dözəcəyik? Eğer uzağa aparsam, dözməzsiz. Eğer onu her gün sizi görməyə gətirə bilməsəm, qaytararam. Eğer məhəbbətimi ondan əsirgəsəm, mənə nə deyirsiz deyin. Qoy ömrümün axır illərini Yusuf balama nəvaziş eləməklə keçirim. Arxayın olun ki, bundan həm Rahilənin ruhunu şad eləyərəm, həm də sizin qəlbinizi. Faiqə, bəs mənim bacımla bağladığım əhd necə olsun? And içmişəm ki, övladları anasızlığın dərdini dadmayacaq. O sənin verdiyin sözü öz əməliyinə yerinə yetirəcək. Faiqə Yusufu anasından heç də az əzizləməyəcək. Qorxursan ki, uşaqlarımın çoxluğu ucubatından Yusufə baxa bilməyəcəm? Yox, əksinə. Mən qorxuram ki, sən ancaq Yusufla məşğul olub, o bir evlatlarını unudasan. Yusufcan, bura gəl görün. Oğlum, de görüm, Faiqə bibi ilə qalmaq istəyirsən? Hə, ata. Faiqə bibi yaxşı anadır. Yox, yox mənim əzizim. Ananın yerini verə bilmərəm. Amma çalışaram ki, onun qoxusunu məndən alasan. Çox sağ ol, qardaşım. Sənə söz verirəm ki, onu canımdan əziz tutub, göz bəbəyim kimi qoruyacam. Ne kadar ki fikrimi değişmemiş ama onu buradan apar. Yani biz daha Yusuf'u görmeyeceğiz. Bunu size kim dedi? Bibi Qurban. O her gün burada sizinle oynayacak. Bibi, onda biz indi de Yusuf'la oynayabiliriz. Elbette ki bilersiz. Ha, git bala. Gidelim. Yemeğiniz. Yemeğinizi yememişsiniz. Ehtiyatlı olun. Thank you.
Bundan sonra sürünün məsuliyyəti sizin öhdənizdədir. Mən sizdən gəlməyəcəm. Gərək cəmaatın işləri ilə məşğul olam. Bura gəlməyimin səbəbi də elə budur. Ehtiyatlı olun, qoyunlara ziyan dəyməsin. Nigaran olma ata, biz artıq uşaq deyilik. Bilirəm, bilirəm. Gedin, gedin. Salam, bibi. Salam, əzizim. Mehriban bibimə salam olsun. Salam, bibi. Salam, bala. Salam, bibi. Salam, Allah köməyiniz olsun. Uşaqlar, Yusif gəldi. Salam, Faiqa bibi. Salam, əzizim. Yusifdən müğayət olun. Baş üstə. Salam olsun Allahın peyğəmbərinə. Hələ açma. Hələ açma. Açma. 1, 2, 3. Tut onu. Tut onu. Tez. Bax belə. Hələ deyirlər ki, anasızlıq pis dərddir. Boş anasızların halına. Əgər anasızlığı yaxşıdırsa, bəs sən niyə ölmürsən? Bəlkə ölümündən sonra uşaqlarına daha yaxşı baxacaqlar. Mən bibi, bəlha pis mənada demədi. Bacı, mən demək istəyirdim ki, siz Yusifə yaxşı baxırsınız. Çox yaxşı, lap mehriban ana kimi. İzah eləməyə ehtiyac yoxdur. Sözlərinin mənasını yaxşı başa düşürəm. Sizə nə olub? Yəni, anası uşağa bəslənilən məhəbbətə də dözə bilmirsiniz, ayıb olsun sizə. Ehtiyatlı ol bacı. Sənin Yusifə həddindən artıq olan məhəbbətin, həm də onu əzizləyib bəzəməyin qardaşlarımın paxıllığına səbəb ola bilər. Yusifi sənə tapşırmağımın əsas səbəbi Ləyanın ona həddən artıq olan məhəbbəti idi. O istəməsə də Yusiflə qardaşları arasına ikitirəlik salırdı. Sənin uşaqlarının arasına paxıllıq salan Ləya deyil, Bəlhə ilə Zülfədir. Görək kim Yusif tutacaq. Tutacağım. Allah Yusifi paxıllıq eləyənlərin şərindən, düşmənlərin bədnəzərindən qorusun. Yusif, bura gəl. Görək Yusif kimi tutacaq. Tuta bilməyəcəksən Yusif. Bilmirəm niyə. Amma ondan ötürü yaman nigaranam. Narahat olmağa bir səbəb yoxdur. İcazə versəydin, onu aparardım. Bilirəm ki, Yusif acdı. Yusif. Bəli. Bura gəl. Gedək, Bibi Qurban. Sağ olun. Allah amanında. Ana, Yusifin gözəl paltarlarını gördün? Faiqa bibi onun üçün tikib. Bizim üçün də o paltardan tikərsən? Məncə atanın bizimlə gəlməməyinin başqa səbəbi var. Məsələn, hansı səbəbi? Yusif. O istəyir Yusiflə qalsın. Mən belə düşünmürəm. O Allahın peyğəmbəridir. Gərək cəmaatın içində olub, onların çətinliklərini aradan qaldırsın. Yusifin paltarlarını gördün? Gördüm. Çox qəşəng idi. Xoş halına. Lavi, Yahuda, gəlmirsiniz? Gəlirik. Gedək, Yahuda, gedək. Üst başı çox səliqəli idi. Deyəsən, anası Rahilənin ölümü Yusifə elə də pis təsir eləməyib. Elə danışırsan, elə bil onun qardaşı deyilsən.
bunu giyin. Burada gözde. Bilirsen bu nedir? Bu senin baban, benim atam olan İshak peygamberin kemeridir. Arzum buydu ki bunu peygamberlik yoluna devam ettiren bir şahsa verim. Ümid varam ki hemin devamçı sen olacaksın. Benim bu kemerden hoşum gelir. Hazreti İbrahim'in köyneği bir de bu kemer bana emanet olarak verilmişti. Köyneği kardeşime verdim. Kemer de helali sende kalsın. Mugayet ol, onu itirme. Korkuram birçokları bu kemeri ehnimde görüp narahat olsun. Meselen kimler? Meselen kardeşlerim. Hiç narahat olma. İndi ise tələs. Atanın moizə oxuyacağı məclisə gedirik. Gedək. Allahın öz bəndələrinə verdiyi nemətlərin məhv olub aradan getməsini arzulamağa paxıllıq deyilir. Başqalarının varına göz dikmək paxıllıqdır. Ətrafdakıların, yaxınların, yadların kədərinə sevinmək, sevincinə kədərlənmək paxıllıqdır. Aranızdan bir nəfər desin görüm, paxıl kimə deyilir? Yusuf'un taktığı kemer İshak peygamberindi. Göresen Faygo onu niye Yusuf'a verip? Bence kemer nöbeti peygambere çatmalıdır. Başkasının uğur kazanmasını istemeyen pahıldı. Aferin oğlum. Pahıl eləsən diyen şəxsdir. Paxıl həmişə başqalarının əldə etdiyi nailiyyətlərə qəzəblənərək narahat olandır. Dil tökməyinə bax. Fərq eləməz. Gör bir özünü necə gözə saxlayır. Yoxsa maddi. Paxıllıqdan xilas olmağın çarəsi nədir? Buna kim cavab verə bilər? Ümid edirəm, Yusuf cavab verə bilməyəcək. Mənim balaca Yusufim bu barədə nə deyə bilər? Ata, bəs paxıl bilmir ki, nə vaxtsa bu dünya sona çatacaq? Aferin oğlum, aferin. Sualın cavabı sənin dediyin kimidir. Paxıl gərək bilsin ki, bu dünya heç kimə vəfa eləməyib. Paxıl nə bu dünyada xeyir görər, nə də ahirətdə. Paxıl öz paxıllığı ucbatından heç nəyə və heç bir şeyə nail ola bilməz. Nə paxıl, nə də onun paxıllıq etdiyi şəxs bu dünyada qalası deyil. Əgər paxıl bunu bilsə, dar düşüncəsinə görə o öz dünyasını cəhənnəmə çevirməz. Anasız bir uşağa göstərilən sevgi təbiidir. Bəs anası olan övladlara laqeyd olmaq necə? Bu da təbiidir. Yəni, anası olanın məhəbbətə ehtiyacı yoxdur. Görürsünüz də, bibi ona təzə paltarlar giydirib bəziyir. Ha, bir tərəfdən də ana onu dizinin üstünə otusturub ən ləzzətli yeməkləri yedizdirir. Düzdür, bunu gizlətməyə çalışır. Amma atamız da onu hamımızdan əziz tutur. Düzünü desək, Yusuf qardaşımız həm şirin dilli, həm də ağıllıdır. Onu sevməmək mümkün deyil. Çox mehribandı. Biz də hamımız Yusufu çox sevirik. Amma atamız və anamız Yusufu həddən artıq hər köyün böyüdürlər. Qulaq asın, qardaşımız Yusufun babamız İshağın kəmərini taxdığını gördünüz? Haa. Bəlhə deyir ki, o kəmər peyğəmbərin mirasıdır və sonraki peyğəmbərə verilməlidir.
Yaxşı, bəs Faiqə bibi onu Yusifə niyə verib? Bunu bibidən soruşa bilərik. Axşam sürünə aparanda bibinin yanına gedərik. Uşaqlar, daş! Gəlin bir də yarışaq, hə? Sizin hamınızı məğlub eləyəcəm. Yahuda yenə başladı. Baxar. Qalib gələn atanın canı işini deyil. Görəyi bizə nə göstərir. Aferin. Bir daha. Alın balı. Aferin. Görək Şamun neyini. Ha Şamun. Alır görək. Göstər məharətli. Biraz da, biraz da, biraz da. Alınmadı. Yaman ağır başıydı. Gördü yorda məharətli. Gördü də. Yorulmayasız, hara belə? Salam Zülfə. Sürünü apura apardıq. Faiqə bibigilə gedirik. Onunla işimiz var. Ondan bir söz soruşmaq istəyirik. Bizim də ona sualımız var idi. İndi oradan gəlirik. Mən məsləhət görürəm ki, ora xəbərsiz getməyəsiz. Atanız Faiqə bibiniz gildədi. O Yusifi görməyə gedib. Ola bilsin bu görüşü müşahidə eləmək sizə xoş təsir bağışlamasın. Görəsən orada nə baş verir? Gedək baxaq. Bu ki çətin deyil. Gəlin. Gördünüz? Ata Yusifi hamımızdan çox istəyir. Nə boş-boş danışırsan. Uşaq olanda biz də atamızın qucağında otururduq. Bizi də bu cür əzizləyirdi. Elə buna görə də Bəlhə və Zülfə deyirdilər ki, xəbərsiz Faiqə bibigilə getməyin. Mən gedirəm. Özünüz bilərsiz. Burada dur oğlum. Salam ata. Salam ata. Salam bibi. Salam əzizlərim. Salam olsun Yaqub ailəsinin kişilərinə. Yorulmayasınız əzizlərim. Siz nə vaxt qayıtdınız? Elə indi qoyunları axura göndərib bura gəldik ki. Gəldiniz ki nə? Bibi ilə söhbət eləməyə gəlmişik. Yaxşı. Danışın, eşidirəm. Bibi, de görüm bu kəmər babamız İsaqındır. Bəli, elədir. Amma Yusif üçün oyuncaq əvəzidir. Düzü budur ki, istədim Yusif bundan oynayıb, anasızlığının qəmini unutsun. Amma Bəlhə deyir ki, bu kəmər keçmiş peyğəmbərlərin mirasıdır və gərək sonraki peyğəmbərə çatır. İsaqdan sonraki peyğəmbər mənəm. Bu mənim atamdan miras qalıb. Yusifə isə oynamaq həm də başını qatmaq üçün verilib. Bəlhə ilə Zülfə Rahilə sağ olanda ona paxıllıq eləyirdilər. İndi özü yoxdur, övladına paxıllıq eləyirlər. Onların sözlərinə çox fikir verməyin, bala. Ata, Yahuda deyir, sən Yusifi bizdən çox istəyirsən. Belə deyil. Amma siz bugün Yusifi görməyə gəlmişsiniz. Onu dizinizdə otuzdurmuşsunuz. Uşaq vaxtı sizi də qucağımda otuzdurardım. Siz də uzaqda olsaydı sizin görüşünüzə gələrdim. Mən sizin hamınızı istəyirəm. Belə sözləri eşidəndə əsəbləşirəm. Gedək, gedək. Mən sizi evin kişiləri, öz arxa dayağım bilirəm. Amma siz özünüzü zəif, balaca uşaqla müqayisə edirsiniz. Sağ ol, bacı. Bebi, atıya de, məni çox istəməsin. Niyə? Axı, qardaşlarım narahat olur. Gözümün nuru, sən ana məhəbbəti görməmsən.
İndi de atadan məhrum olmalısan. Haradasan? Hə, tapdım səni. Dayan görüm. Dayan, əzizim, dayan. Dayan. Yusif. Biraz yavaş, Yusif. Belə tutdum səni. Yusif, Yusif, biraz ehtiyatlı ol bala. Kalk azizim. Güzel balam. Gidin gizlenin, gidin tez olun. Tez olun gizlenin. Tələsin. Gizlendiniz. Gizlendiniz. İrmiyəcən sayıram, gərək onları tapasan. Haradasız? Hey, haradasız? Səni tapdım, tapdım. Sən gərək gözünü yumasan, səni tapdım. Səni də tapdım. Ama hele Yusuf'u tapmamışsan. Yusuf. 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 Yusuf ana. Yusuf. Yusuf. Yusuf! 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 Biz oyunu kurtarmışıq, çıx! Görəsən o hara gedib? Hər yeri axtarmışam. Vahiqə bibinin ya da biz mənin yanına getməyib. Gedək! Gedək axtaraq! Gəlin! Yusuf! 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 Biz mə? Yusufu görməmisən? Nə olub? Nə baş verib? Yusuf idi. Bura gelmeyip. Ne olur? Vahiqə bibi. Yusuf idi. İti? Hara gittiz gitti. Meğer birbirinizden oynamırdınız. O gizlendi. Daha onu tapa bilmedik. Her yeri aktarmışsınız. He, her yeri. O kardeşimin emanetiydi. Gelin görüm harda oynardınız gitti. Yusuf. Yusuf, bibi qurban haradasan? Yoxdur. Yusuf,
Yusuf. Burada da yoktu. Yusuf. Ay Yusuf. Bibi, Yusuf burada da yoktu. Ben neyim? Başımı haranın külünü döküm. İlahi mene kömək ol. Yusuf. Yoktu. Yoktu. Yusuf. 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 Burada da yoktu. Vay olsun benim halıma. Ben ne yiyeceğim? İlahi. Ay, ay Allah. Kuyu. Göresen kuyuya düşmeyip. Yusuf. Dublajın rejissoru Emin Abbasov, tercüme edenler Süleyman Ferzeliyev ve Könül Cavadova, redaktör Teymur Guliyev, ses rejissorları Orhan Ağalarov ve Vüsal Hesenov, inzibatçı Xeyrulla Zeynalov, dublajın direktörü Süleyman Ferzeliyev ve Emin Abbasov. Filmi dublaj ettiler İlham Əsgərov, Həmidə Ömərova, Elşən Rüstəmov, Kazım Abdullayev, Şəfəq Əliyeva, Pərviz Bağırov, Məmməd Səfa, Natəvan Qeyvani, Gülnarə Zülalova, Fərqanə Quliyeva, Pərviz Məmməd Rızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Murtuzəliyev. Film 2009-cu ildə Sinesalam Kinostudiyasında dublaj olunub.